Allah onu çıxardan tüfəndə olsun. O gələn 5-10 dənə bu Avropadan gəlir, o gizli turistlər gəlir. Birdən də bu maşın fıt eləyir, gedir, böyle bu sabundan da qutardı. Bakıda sadece 6-cı dəfə Formula 1 yarışları keçirilməsinə start verilir. Yenə şəhərin mərkəzi yolları bağlanacaq, müəyyən çətinliklər yananacaq. Ancaq ekspertlər hesab edir ki, müəyyən çətinliklər olsa da Formula 1 yarışlarının keçirilməsi Azərbaycanın beynəlxalq aləmdə tanınması üçün vacibdir. Üstəlik, müharibə şəraitindən və ağır pandemiya dövrünə keçmiş, kifayət qədər sosial problemləri olan bir ölkədə Formula 1 yarışlarının keçirilməsi nə dərəcədə əhəmiyyətlidir? Onu da qeyd edək ki, hörmətli tamaşaçılar, Formula 1 yarışlarının keçirilməsi üçün hər il büdcədən kifayət qədər böyük məbləğdə vəsait ayrılır. Ancaq bu vəsaitin hansı istiqamətdə xərclənməsi üçün hökumət, ictimaiyyətə heç bir açıqlama vermir. Biz Kanal 13 olaraq paytaxt sakinləri arasında sorğu keçirmək qərarına gəldik. Görək paytaxt sakinləri Formula 1 yarışlarının keçirilməsini nə dərəcədə istəyir və dəstəkləyirlər. Biz izləməyə davam edin. Əlbəttə ki, lazımdır. Nə kimi, məsəl üçün, onun bizim üçün, vətəndaşlar üçün bir yaxşı... Vətəndaşlar üçün də olmasa, dövlətimiz üçün, büdcəmiz üçün xeyirlidir. Bax, hər il büdcədən kifayət qədər vəsait ayrılır. Ümumiyyətcə, bizim sosial problemlərimiz var bu dönəmdə, insanlarımız işsizdir. Lazımdır mı hal-hazırda bu yarışlar Azərbaycan üçün? Nə deyim, valla büdcəmiz üçün lazımdır, alverimiz üçün, xeyrimiz üçün. Nə qədər adam gəlsə, nə qədər şey eləsə, o qədər bizdə alver getsə, şey eləsə bizim büdcəmizə, bizim dövlətimizə, vətənimizə xeyir. Bax, hesab edirsinizmi ki, bu formula, məsəl üçün Formula 1 yarışları olanda hər il həm büdcədən vəsait ayrılır, həm mərkəzi yollar tıxac olur, insanlar problem yaşayırlar. Yəni, bax, bu baxımdan necə? Bir tərəfdən ziyan olsa da, iki tərəfdən xeyri var. Hansı da xeyir? Olanda xeyir elə o, həmən dedi ki, dövlətimiz məşhurlaşır, dövlətimizin Azərbaycan gündən gözəlləşir, gündən inkişaf eləyir. Məncə lazımlıdır. Mənfi cəhəti də var, müsbət cəhəti də var. Yəni müsbət cəhəti odur ki, Azərbaycanı müəyyən qədər dünyaya tanıdır. Mənfi cəhəti odur ki, bəzi insanlar maşınlarda probka problemi yaradır və s. yollar bağlanır, tıxac yaranır. Bu da insanları, yəni biraz müəyyən qədər əsəbləşdirir də. Amma müsbət cəhəti odur ki, iqtisadiyyatımız, yəni ümumiyyətlə inkişaf eləyirik. Amma mənfi cəhəti məncə daha çoxdur. Bir il kifayətdir. Yəni, bir il dünyanı tanıtmaq. Yəni, əslində, 44 gün Qarabağ müharibəsi bütün dünyanı tanıtdı. Yəni, məncə, bu dünyanı tanıtmaq məqsədidirsə, mənə görə, məncə, o qədər də düzgün deyil. Çünki yetərincə dünyaya tanınmışıq müharibəmizdən. Vacib. Vacib tərəflərini deyil. Vacib tərəf odur ki, Azərbaycanı tanıdılar, bu Formula 1-nə tanımışdılar, qələbə çaldıq, tanıdılar. Yenə Formula 1 qələbədən sonra gəlib, qoy tanısınlar. Dün ölkələr bizdə ki, belə bir ölkə var, belə bir şəhər var, belə bir azərbaycanlılar var, yaşayan bir ölkə var. Əlbəttə ki, vacib lazımdır. Müvəqqəti çətinlikdir, o dözərik. Bax, sosial problemlər də var insanların. Hər ildə büdcədən kifayət qədər pul ayrılır. Bax, buna münasibət? Yox, qonaqlar gəlir, o pulu ödəyirlər. Yəni, ziyanı düşmərik. Xeyri var. Ziyanının çox xeyri var bizdə. Qoy dövlətimizin bayrağıcı olsun, elə həmişə belə yarışlar bizdə keçirilsin. Bizi dünyada tanıdı. Biz heç kim tanımırdı. Heç kim tanımırdı. Elə Bakı deyildi, heç kim de bilmirdi. Rus kimi tanıydılar. Amma şükür Allahın kərmətinə görə bizim üstümüzdən bütün ləkələr götürüldü. Biz qarib ölkəyi müvəqqəti çətinliyə dözmək olar, dözərik. Yarışların keçilməsinin insanlarımızın dünya görüşünün artması deməkdir. Bunu o başqa yerlərdə keçirilir, onun nə, deməli bir nəsə əsası var da keçirdilər. Bu sosial yardıma düzdür, onun köməyi yoxdur. Və insanların problemləri var, müharibədən çıxmışıq, pandemiya şəraitindən. Necədir? Yəni, vacib idi mi hal-hazırda bu? Problemi olan insan da var, problemi olmayan da var. Amma problemli insanlara demək olar ki, olarsın vacib deyil, yox. Yaxşı, bu yarışların Azərbaycan üçün nə əhəmiyyəti var? Azərbaycan adı tanınır. Azərbaycan hər yerdə tanınmış olur. Respublikamız, ölkəmiz. Tanıyırlar ki, Azərbaycan kimi bir respublikada var. Formula 1 elə-belə yarış deyil. Formula 1 güclü yarışdır. Bütün ölkələr üçün. Kimdə keçilirsə güclü yarışdır, elə bunu yarışdır. Müsbət yaxşıdır da, yaxşıdır. Bax, yollar bağlanır. İnsan, bax, lazımdır bu 6-cı qədər. Hər yerdə olanda bağlanır, nə olsun. Azərbaycan tanınır. Gəlirlər, turistlər görürlər, bəyənirlər, gedirlər. Pisdir. 6-cı dəfə. Olsun da, 7-ci dəfə də olsa yaxşı. Bir də onu deyir, bax, hər il büdcədən də ona kifayət qədər məbləğ pul ayrılır da. Yəni, bunu sosial problemli olan insanlara xərcləsə daha məqsədə uyğun olmazdırmı?
Bilmirəm, onu onlardan soruşum. Mən ayırmıram. Kim ayırır onlardan soruşum. Kesilirsə yəqin ki lazımdır da biz ona bir söz deyənməliyik. Mənfi və müsbət tərəflərini deyə bilərik. Mənfi deyəndə yəni mən maşınım yoxdur deyə mənim üçün mənfi bir xüsusiyyət yoxdur. Yəni biz müharibə şəraitində çıxmışıq, pandemiya şəraitində sosial o qədər problemlərimiz var. Hal-hazırda lazım idi mi? Məncə yox. Belə fikirləşsək məncə yox. Açıqlayın da onları bax geniş. Yəni açıqlamağı mən açıqlayamayacam indi. Amma lazımsız da məncə. Belə fikrimi soruşursunuz. Allah onu çıxardan tüfəndə olsun. Bu yarışların Azərbaycan üçün nə kimi əhəmiyyəti var? Heç bir, absolutnə. Ölkəni tanıtmaq yaxşıdır, hər şey yaxşıdır. Amma onu tanımır axı, onu gələn yoxdur. O gələn 5-10 dənə bu Avropadan gəlir, o gizli turistlər gəlir. Bir dənə bu maşın fıt eləyir, gedir, belə bu sabundan da qutardı. Nə o Bəli, çempionat, liqa çempionlarının finalı burada oldu, futbolun falan. Bütün millət gəldi, Bakını gördü, Bakılıları gördü, Azərbaycanlıları gördü. Bunun nə əhəmiyyəti oldu? Yoxsa bunun nə əhəmiyyəti oldu? Yığıblar ora, heç nə, bu deyil, bu millətə zülümdən başqa arı xeyir yoxdur. Onun bizə heç bir əhəmiyyəti yoxdur, sağ olun. Yox, xeyir. Deyil, açıqlayın bunları. Xeyir, çünki indiki devirdə yanıb, Azərbaycan özü bilirsiniz ki, vəziyyəti nə gündədir. Müharibədən təzə çıxıb. Bu dövlət, məsələn, Avropa 2-ci dünya müharibəsindən sonra heç bir müharibə görmədi. Azərbaycan 40 ildir, 40 ildən də çoxdur, təzyiq altında olan bir dövlət. Milyonları ora xaçlayınca, yetim düşür doludur, xəstələr doludur. Qaçqınlar qaçır, gedir vətənindən xarici ölkəyə üç tuturlar. Qoy hamısı burada olsun, şəhid anəsində, məsələn, körpü uşaqdan qalıb yetim. 2 milyon, 3 milyon gözlüyüb olaraq, məsələn, deyirəm mənə, hansı nə xərcləri o üzəri bilir. Bunu xalqa versə nə olar ki? Oradan da bunlar düz Avropadan da bunlara pul keçirəcəklər, burada gezmək. Ancaq bizim xalqın mentalitizinə uyğun deyil uyarır. Nədir, maskret sürəcək, nə sürəcək, avtomobilsin, neyimizə lazımdır bizi. Öz milliyini dəyərli şeylərdən istifadə eləmək lazımdır. Mən elə deyim, mən elə başa düşürüm. İşte mənfi xüsusiyyətlərlə başlayaq ki, müsbət xüsusiyyətlərlə sonra düşünümüz açılsın. Mənfi xüsusiyyətlər olur ki, yollar bağlanır, biraz gecikmələr olur. Məsələn, bugün mən də provokan əziyyətini çəkdim. Amma müsbət xüsusiyyət odur ki, birincisi ölkənin iqtisadiyyatına müsbət təsir edəcək. İndi mən düz iqtisadiyyatçı deyiləm, amma inanıram ki, həm pulumuzun dəyəri artacaq, həm gələn turistlər sayı cəhətindən ölkəmizə gəlir daha çox gələcək. Yəni döviz düşər demiş, yəni dollarla xarici pul vəsaitlər girəcək. Və əfsuslar olsun ki, xarici valyutan bizim pulumuzdan üstün olduğu nəzər alanda bunun müəyyən qədər bizim ölkəmizə xeyri olacağını nəzər almaq lazımdır. Plus da gələn turist axını bizim ölkəmizi tanıyacaq, bizim mədəniyyətimizi tanıyacaq, bizim necə deyim, incə sənətimizi biləcək. Çünki onda təkcə formula ötür gəlməyəcəklər. Gələcəklər oteldə qalacaqlar, müəyyən qədər gəzintilər gedəcəklər. Yəni 10 turistdən ən azından 3-ü gedəcək buna, dəqiq əminlik verə bilərəm mən sizə. Belə danışaq, açıq danışaq. Yəni bu təbii ki, bu qoyduğumuz pul, nə qədər pul da qoyulursa, onun müəyyən qədər hətta artıqlanması ilə geri qayıdacağına inanıram. Çünki bu bir yatırımdır. Elə hesab eləməkdən sonra bu bütün ölkələrdə belədir. Təkcə bizim ölkədə keçirilmir ki bu yarış. Bu dünyanın ən böyük ölkələrində də keçirilir bildiyim qədərindən. Amma bir dəfə, iki dəfə, artıq 6-cı dəfədir. Bu ümumi neçənci formula yarışdır, bilirsiniz? 6-cı formula. Yox, bizim ölkədə yox, ümumi. Ümumi bilmirəm, yox. Amma 6-cı dəfədir ki Azərbaycanda. 6-cı dəfədir Azərbaycanda keçirilir. Bəs yaxşı, Avroviziyada 2012-də bizim Azərbaycanda keçirilmiş, düzdür? Ondan sonra nə qədər xeyir gəldi? Müəyyən qədər çoxlu xeyir gəldi, düz deyilmi? Həm turist axını, həm ölkənin mədəniyyətinin tanınması. Bizim bu dəqiqə bizim ölkənin əsas problemləri bu olmamalıdır, mən düşünürəm ki. Bizim ölkənin bu dəqiqə əsas problemi, necə deyim, narko tacirlərin aradan qaldırılması, ölkənin mənfi göstərənlərin aradan qaldırılması. Sizə haqq verirəm, bizim ölkədə 6-cı dəfə keçirilməsi pandemiyadan çıxmış bir ölkə üçün, müharibə şəraitindən çıxmış bir ölkə üçün müəyyən qədər xərc olacaq. Amma o xərcinə geri qayıdacağını mən adım kimi əminəm. Çünki açıq bir şey deyim, 40 günə, 44 günə Qarabağı geri alan bir prezident, inanıram ki, o pulda artıqlaması geri qaytarar. Orası mən yalan deyərəm, yəqin ki, vacib bilirlər ki, keçirdirlər. Ya məsələn, bir ölkə vətəndaşı olaraq əziyyət içində çəkirsiniz o probkalarını? Düzdür, probka var, tıxac var, piyada gedəndə düzdür problemlər yaranır, müvəqqəti problemdir. Yəqin ki, nəsə bilirlər ki, eləyirlər də, xeyri də yəqin ondan çoxdur. Buralarda yoxam, heç istəmirəm heç nəyi vallaha. Niyə? Bilirəm, imanla nə xeyri, millətə nə xeyri. Bax, indi mən sual verirəm sizə, bax, 6-cı dəfə bu ölkədə, bu qədər sosial problemin olduğu bir dönəmdə bu formula bir yarışları vacibdir mi? Bax, sizə... Xeyr, Azərbaycanı mən elə biləm ki, vacib deyil. O ki, torpaqlarımızı düzəltsinlər, vətənimizi alıqlar düzəltsinlər, cəmat işləsin. Ayrı iş nə deyə bilmərəm, gənclər hamısı işsizdir.